Bu gündən Təhsil Nazirliyi virtual məktəb layihəsinə start verib. Şagirdlərə məsafədən təhsil imkanı tanıyan layihədə iştirak üçün qeydiyyat artıq başlayıb. Hər bir şagird virtual məktəb portalında qeydiyyatdan keçərək öz yaşına əsasən sinifə təyin olunaraq həftədə 2 tele dərslərdə tədris olunmuş mövzulara uyğun hazırlanmış ev tapşırıqlarını yerinə yetirəcək. 11 mart tarixindən təhsil nazirliyi tərəfindən dərslər layihəsini həyata keçirilir və hər gün müxtəlif mövzular və fənlər üzrə dərslər həyata keçirilir buna əlavə olaraq interaktivliyin artırılması baxımından biz virtual məktəb layihəsini təqdim edirik və bu layihə imkan verəcək ki, həmin dərslərə uyğun olaraq tapşırıqlar elektron sistem vasitəsilə şagirdlərə çatdırılsın və şagirdlərdən fəqrlər şagirdlər testlərdə iştirak edib öz nəticələrinə göstərsinlər. Virtual məktəb portalında müəllimlərin onlayn dərslər keçməsi üçün də imkan yaradılacaq. Eyni zamanda şagirdlər yoldaşları ilə görüntülü və səslə əlaqə yaratmaq üçün chat funksiyasından istifadə edə biləcəklər. Validentlər qeydiyyatdan keçməklə övladlarının cavablarına nəzarət edə, dərslərin nəticələrini izləyə bilərlər. Bununla da uşaqlar tədris prosesinə daha yaxından cəlb olunacaqlar. Biz düşünürük ki, düzgün addım atıldı. Keçici dərslərdən başladıq, indi isə interaktivliyi biz virtual məktəb layihəsi vasitəsi ilə dəmin edəcəyik və iki layihə bir-birinin davamıdır. Növbəti mərhələdə biz müəllimləri də bu prosesə cəlb edəcəyik ki, onlar virtual fəzada bu imkanlardan bəhrələnəsinlər. Ümumiyyətlə etmək istərdim ki, bu cür təşəbbüslər nəinki bu karantină dövründə, gələcəkdə də faydalı ola bilər təhsil sistemi üçün. Layihə əhatəliyinə görə fərqlənəcək virtual məktəb portalının mobil tətbiqi də mövcuddur. Bunun üçün şagirdlər App Store, Google Play platformalarından Microsoft Teams adlı tətbiqi yükləyib, istifadəçi adı və fərdi şifrələri ilə portalda qeydiyyatdan keçə bilərlər. Müəllimlərə telədərslər layihəsindən əsasən digər sosial kanallardan istifadə etməklə layihəyə qoşulmaq imkanı da yaradılacaq. Burada təqdim olunan həllərdən onlar da yararlanacaq. Fəna Əliyəsənova CBC